Saç çəkdirmək üçün Qəhrəmanmaraşdan Qaziantepə gələn 45 yaşlı Yasin Dibo əməliyyatdan sonra dünyasını dəyişib. İnfarkt keçirdiyi bildirilən Dibo'nun yaxınları xəstəxana rəhbərliyindən şikayətlənib. Suriye əsilli Yasin Dibo səhər xəstəxanada çəkdirdiyi şəkilləri mobil telefondan ailəsinə göndərib. Xəstəxana rəsimləri Yasin Dibo'nun ölümünü 5 saat sonra ailəsinə çatdırıb. İnfarktdan öldüyü bildirilən Dibo'nun ailəsi onun səhhətində heç bir problem olmadığını bildirib və polisə şikayət edib. 5 uşaq atası Yasin Dibo'nun cansız cəsədi yarıldıqdan sonra dəfn olunmaq üçün yaxınlarına təhvil verilib.